Salam, hər vaxtınız xeyirli olsun. Sizlərə çox gözəl, əla təmirli həyət evini təqdim edirəm. Gördüyünüz, baxın, bu həyət evi çox gözəl təmir olunub. Yəni bina üslubunda təmir olunmuş, tam əşyalarla birlikdə satılan və əşyaların da hamısı yeni olan bir həyət evidir. 3 otaqdan ibarətdir. Yeni və bahalı əşyaları var. Evdə nə görürsünüzsə, baxın, televizorundan tutmuş mebelləri, xalçasına, şkafına kimi, lüstrünə, pərdəsinə kimi nə görürsünüzsə, evin daxilində qalacaq. Təmir çox ideal təmiri var. Bina evlərinin təmirinə bənzər təmirdir. Çox əla bir evdir. Dəyərli izləyicilərimiz, döşəməsi laminatdır. Baxın, belə bir qonaq otağı var. Bir daha da sizlərə təqdim edim. İstilik sistemi kombidir, kombi xətləri çəkilib, kombisi var. Marşrut dayanacağına cəmi 50 metrlik məsafədədir. Masazır qəsəbəsi 6 nömrəli məktəbin yaxınlığındadır. Dəyərli izləyicilərimiz, burada yerləşir evimizin mətbəxi. Baxın, belə bir gözəl, geniş mətbəxi var. Bahalı, keyfiyyətli. Bütün, yəni evdə istifadə olunan mebel, elektronika hamısı yaxşısındandır. Həyətyanı sahəsində küçə görünüşünü sizlərə irəliləyən dəqiqələrdə təqdim edəcəm. Dəyərli izləyicilərimiz, baxın, burada yerləşir evin sanuzeli. Tam təchizatdır. Yəni hazır evdir. Yəni alan şəxs heç bir xərc çəkməyəcək. Rahat şəkildə bu evi alıb 400-450 manata da kirayə verə bilərsiniz. Çünki evdə alınan, istifadə olunan bütün elektronika, mebellər yaxşısından və bahalısındandır. Və sonda isə evimizin, baxın, belə bir yataq otağı var. Bütün otaqlarda pəncərələrin qabağı açıqdır. Çox mükəmməl bir təklifdir. Sonda isə evimizin, baxın, belə bir xarici görünüşü var. Həqiqətən də, yəni evin təmiri çox əladır. Belə bir xarici görünüşü var. İki tərəfi yoldur. Marşrut dayanacağına çox yaxın yerdədir. Evimiz yerdən kürsülüdür. Baxın, belə bir həyətyanı sahəsi var. Çox əla bir evdir. Qiymət 68 min manatdır, tam əşyalı. Qiymətdə razılaşma olacaq. Sənədi kupçadır. Buyurub zəng edib maraqlana bilərsiniz. Sağ olun. Salamat qalın. Təşəkkürlər.